Şəmkir rayon polis şöbəsinin Kür bölməsinin rəisi polis polkovniki Ədalət Sadıqov vəzifəsindən azad edilib. Unikalın əldə etdiyi məlumata görə, bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Nazirin digər əmri ilə Ədalət Sadıqov Şəmkir rayon polis şöbəsində təhqiqatçı vəzifəsinə təyinat alıb. Xatırladaq ki, Polkovnik Ədalət Sadıqov bir müddət əvvəl idarə etdiyi Kia markalı avtomobillə Tavuz rayonu istiqamətində hərəkətdə olarkən 1996-cı il təvəllüdlü Samir Sadıqovu vurmuşdu. Nəticədə rayonun aşağı Quşçu kənd sakini 26 yaşlı gənc xəstəxanaya aparılarkən yolda ölmüşdü.